Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əməkdar artist Rəhman Rəhmanovun müğənni oğlu Emil Rəhmanov dünyasını dəyişib. Oxu24.com bildirir ki, bu barədə aktyorun özü açıqlamasında məlumat verib. Rəhmanovun sözlərinə görə övladı bir neçə saat öncə vəfat edib. Emil bir saat əvvəl Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində vəfat edib. O, damar tıxanması səbəbindən dünyasını dəyişib. Əlavə edək ki, aktyorun oğlu 2008-ci ildə soyğunçuluq etməkdə təqsirləndirərək həbs olunub. Emil Rəhmanov 6 il azadlıqdan məhrum edilmişdi. Emil Rəhmanov 2014-cü ildə ailə həyatı qurub.